Dövlət başçısının sərəncamları ilə təltif olunan hərbi qulluqçular sevinç və qürur hisslərini Space xəbərlə bölüşüblər. 27 sentyabrda döyüşlərə başlayan və qalib gələn ordunun daha bir qrup hərbçisi bugün Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev tərəfindən təltif olunublar. Təltif olunanlar sırasında Şuşanın və Füzulinin azad olunmasına görə və vətənə xidmətlərə görə 3-cü dərəcəli ordenlə mükafatlandırılan Mayor Rəşad Qurbanov da var. Döyüşlər zamanı özüm və tabiçimdə olan bölmənin şəxsiyyətinin, yüksək mənəvi psixoloji hazırlığı, döyüş hazırlığı, ruh yüksəkliyinin şahidi olmuşam və hər bir qarış torpağımız azad edildikcə orada əskərlərin, zabitlərin, gizlilərin hər birinin sevincisini, qürurlarını olan gözlərindən oxunurdu. Bugün təltif olunanlar sırasında döyüşlərin başladığı ilk gündən Füzuli, Horadiz istiqamətində döyüşən və Füzulinin kəndlərinin azad olunmasında şücaət göstərən, döyüş tapşırıqlarını yerinə yetirərkən yaralanan Kapitan Anar Əliyev də var. Cənab Ali Başkomandan tərəfindən vətənə xidmətə görəm 3-cü dərəcəli orden, Füzuli rayonunun işğaldan azad olunmasına görə medal, Şuşa şəhərinin işğaldan azad olunmasına görə medalla təltif olunmuşam. Görəndə siyahıda adımı həqiqətən də sevindirici bir hissdir. Mən görürdüm ki, həqiqətən də qələbə qazanmış bir ordunun zabitiyəm. Digər hərbçilərimiz kimi Hərbi Dəniz Qüvvələrinin xüsusi təyinatlı qrupun zabiti Kapitan Leytinant Ruslan Əliyev və Dəniz Qüvvələrinin baş leytinantı Elçin Vəliyev döyüşlərdə iştirak etməkdən qürur duyduqlarını deyirlər. Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak etmişəm. Döyüşlər ərəfəsində artilleriya partlayışı nəticəsində döş qəfəsindən yaralanmışam və Cəbrayılın azadlığı uğrunda medalı ilə təltif olunmuşam. Buradan cənab Ali Başkomandan təşəkkür edirəm. Öz qayğısını hər zaman üzərimdən əsirgəməyib. Döyüşlərdən sonra cənab Ali Başkomandanın təltif etdiyi medallardan döyüşdə fərqlənməyə görə medal və Cəbrayılın azad olunmasına görə medallarla təltif olundum. Qürur verici bir hissdir. Nəinki tək bizim özümüzə, həm də ailə üzvlərimizə bir qürur verici bir hissdir. Torpaqlarımızı düşmən tapdağından xilas edərək xalqımıza sonsuz sevinc yaşayan bu qəhrəmanlar ən böyük mükafatlara layiqdirlər. Dövlətimiz də hər zaman bu insanlara layiqli qayğı göstərməyə davam edir. Rahim Əkrəmoğlu, Samir Göylərli, Space Xəbər.